TV-nin efində Ünara Baxışlı Gənclər Fondu Xarici Təhsil Proqramını elan edir. Belə ki, Gənclər Fondu Avropanın nüfuzlu öz vəsait hesabına Avropanın nüfuzlu ali təhsil müəssisələrində 74 ixtisas üzrə magistr təhsilini öz vəsait hesabına maliyyələşdirəcək. Proqramla bağlı daha ətraflı fondun icraçı direktoru Fərid Cəfərov danışır. Təhsil alması maliyyələşdiriləcəkdir və bu müsabiqədə iştirak etmək istəyən gənclərimiz mütləq şəkildə Gənclər Fondunun internet səhifəsində onlayn şəkildə qeydiyyatdan keçməlidirlər və zəruri sənədləri onlayn qaydada fonda göndərməlidirlər. Müsabiqə üçün ərizə qəbulu bir ay davam edəcək və 23 iyun tarixində son gün kimi müəyyənləşib. Eyni zamanda qeyd etmək istəyirəm ki, müsabiqə çərçivəsində maliyyələşdirilə biləcək ixtisaslar ki, bunların sayı 74 ixtisas istiqamətidir. Eyni zamanda maliyyələşdirilməsi nəzərdə tutulan universitetlərin, ali təhsil müəssisələrinin siyasi fondun rəsmi internet səhifəsində dərc olunmuşdur. Bura əsasən kontinent Avropasında olan və beynəlxalq reytinglərdə ilk 500-liyə daxil olan ali təhsil müəssisələrdir. Lakin bununla yanaşı Böyük Britaniya və ABŞ-ın beynəlxalq reytinglərdə ilk 100-liyə daxil olan ali təhsil müəssisələrində təhsil təqaüdü almış gənclərimiz də bu proqram çərçivəsində yaşayış və nəqliyyat xərclərinin qarşılanması üçün fonda müraciət edə biləcəklər. Ümumilikdə proqram barədə bunları qeyd etmək istərdim və əlavə suallar varsa buyurun, hörmətli media mənsubları, hər hansı bir maraqlandıran məsələ varsa proqramın detalları barədə ətraflı məlumat verə bilərik. Konkret olaraq müsabiqə çərçivəsində maliyyələşdiriləcək şəxslərin sayını demək bir qədər çətindir. Çünki bilirsiniz ki, müxtəlif ölkələrdə təhsil haqqı xərcləri müxtəlifdir. Lakin bu il həm də bir məsələni də qeyd edim ki, bu il ilk dəfədir ki, fond tərəfindən bu proqram həyata keçirilir və bir növ ilk ilimiz olduğu üçün pilot xarakteri daşıyır və bu xüsusda müəyyən sayda məhdudiyyətlərin olması ehtimal olunur. Təbii ki, konkret say demək bir qədər çətindir qeyd etdiyim kimi, çünki müxtəlif ölkələrdə təhsil xərcləri kəskin şəkildə hətta fərqlənir və ona görə müraciətlərin sayına uyğun olaraq, nisbətinə uyğun olaraq da maliyyələşdirmə həyata keçiriləcəkdir. Buyurun. Ümumiyyətlə, ixtisasların seçimi nizamnaməmizə də uyğun olaraq ölkənin mütəxəssis ehtiyaclarına uyğun şəkildə həyata keçirilmişdir. Bununla əlaqədar Gənclər Fondu tərəfindən Nazirlər Kabinətinin vasitəsilə müvafiq dövlət qurumlarına müraciət ünvanlanmışdır və növbəti illər üçün ehtiyac duyulan ixtisas istiqamətləri barədə məlumat verilməsinə xahiş olunmuşdur və bu əldə etdiyimiz rəylər əsasında da qeyd etdiyim kimi 74 ixtisas istiqaməti üzrə deməli xaricdə təhsilin maliyyələşdirilməsi qərarı verilmişdir. Bu ixtisas istiqamətləri təbii ki müxtəlif sahələrə əhatə edir. Əgər biz bunları ixtisas qrupları kimi təsnifatlaşdırsaq, burada təbii ki həm təhsil ixtisas qrupları var, həm deyək ki humanitar və sosial, istər incəsənət sahəsi var, kənd təsərrüfat sahəsi var və təbii ki İKT sahəsi hansı ki deməli müasir dövrümüzün əsas çağırış əsas istiqamətlərindən biridir və digər sadalamadığım istiqamətlər də mövcuddur. Təbii ki, tam siyahı, yenə deyim, internet səhifəsində dərc olunmuşdur. Bir istəyirəm. Bəli, buyurun. Gənclər nəyə əsasən seçiləcək? Yəni, seçimlərdə Seçimlərin meyarları, ümumiyyətlə seçim prosesi barədə də bir qədər məlumat verim. Əslində, yaxşı sualdır və gəncləri daha çox maraqlandıran hissələrdən biridir. Seçim prosesi hər istiqamət üzrə xüsusi bir ekspert qrupu tərəfindən hazırlanacaq rəy əsasında qərar veriləcəkdir. Və hər istiqamət üzrə ekspert qrupuna o istiqamət üzrə deyək ki, müəyyən bir akademik şəxslə yanaşı, müstəqil ekspert və həmin istiqamət üzrə ixtisaslaşmış dövlət qurumunun nümayəndəsinin iştirakı ilə həyata keçiriləcək və təbii ki, həmin ekspert qruplarda həm Gənclər Fondunun, həm də Təhsil Nazirliyinin, çünki Təhsil Nazirliyinin bilirsiniz ki, uzun müddətli bir təcrübəsi var gənclərin xaricdə təhsili ilə bağlı və Təhsil Nazirliyinin nümayəndəsi bu ekspert qruplarında olacaq. Seçim meyarları müxtəlifdir. Təbii ki, burada ilk öncə gənclərin bakalavr təhsil pilləsinə daxil olarkən topladıqları baldan başlayaraq onların bakalavr
bakalavr təhsili zamanı əldə etdikləri təhsil göstəricilər, yəni orta təhsil balları və daxil olduqları, ne deyək ki, ali təhsil müəssisəsində tələb olunan xarici dil üzrə verdikləri imtihanın göstəriciləri ki, bu IELTS da ola bilər, TOEFL da ola bilər, DAD da ola bilər və digərləri ola bilər ki, bu meyarla bu deməli göstəricilər seçim zamanı deməli əsas meyar kimi nəzərə alınacaq. Bəli, ailədən iki nəfər təhsil almasın. Mövcud bizim istinad etdiyimiz normativ qaydalarda, hansı ki müşahidə şurası tərəfindən təsdiq olunmuşdur, elə bir məhdudiyyət əksində nəzərdə tutulmayıb və ümumiyyətlə bu qeyd etdiyim kimi əsas seçim meyarı kimi nəzərə alınmayacaq. Seçim meyarında əsasən gənclərin təsir göstərəcək. İstər universitetə daxil olarkən, istər təhsil müddətində və ali təhsildə magistraturaya daxil olarkən topladıqları bal əsas götürüləcək. Yəni, Böyük Britaniya və Birləşmiş Ştatların ən tanınmış universitetidir. Yəni, o ali təhsil müəssislərinin siyasını, yəni, haradan necə əldə edirlər? Yəni, o təhsil müəssislərinin siyası bizim internet səhifəsində dərc olunmuşdur. Orada təqribən səhifə etmirəm ki, 52 təhsil müəssisəsi var ki, həm Britaniyada, həm də Amerika Birləşmiş Ştatlarlandır. Ki, bunlar top 100-lüyə, yəni beynəlxalq reytingdə ilk 100-lüyə daxil olan universitetlərin adlarıdır. Bəs onlara necə olacaq? Onlar da sizdən müsabiqədən keçəcək, yoxsa biri könüllü gedib o müsabiqəni qazanıb, onlara necə olacaq? Təbii ki, istənilən müraciət edən şəxs üçün tələb olunan sənədlər siyahısında birinci yeri həmən şəxsin, birinci sırada həmən şəxsin siyahıda göstərilən ali təhsil müəssisəsində daxil olmasını təsdiq edən sənəd durur. Və bundan sonra həmən şəxslərdə, yəni ABŞ və Böyük Britaniya üçün müraciət edən şəxslərdə digərləri kimi bütün bu müsabiqə prosesindən keçəcəklər və onlara da eyni cür deməli qiymətlər. Qeyd edim ki, Gənclər Fondu xaricdə təhsil proqramı elan edir. Proqramla daha ətraflı məlumatları, müsabiqədə iştirak etmə qaydalarını fondun icraçı direktoru Fərid Cəfərov məlumat verdi. Digər 150-149 ali təhsil müəssisəsindəki